Oktay bəy, hal-hazırda ölkədə bir sıra siyasi proseslər gedir və siyasi həbslər olunubdur. Həm Gəncə hadisələri olsun, digər tərəfdən Tərtər hadisələri, həm Nardaran məhbusları. Vəziyyət necə dəyərləndirirsiniz? Onların da bəraət alacaqlarını, əfə düşəcəklərini gözləyirsinizmi? Çox sağ olun. Sizin də qeyd etdiyiniz kimi son zamanlar deməli ölkədə repressiyalar davam edir. Əslində bu baş verənlərin adı repressiyadır və çox maraqlıdır ki, bayaq mən çıxışımda da qeyd elədim onu. Həm Nardaranda baş vermiş hadisələr, həm Tərtərdə baş vermiş hadisələr hərbiçilərlə bağlı, həm də Gəncədə keçən il baş vermiş hadisələr mahiyyət baxımından bir-birinə çox oxşayır. Yəni hər üç hadisədə insan ölümü var. Hər üç hadisədə insanların kütləvi şəkildə həbs olunması və ağır işgəncələrə məruz qalması var. Və hər üç hadisədə insanlar ifrat dərəcədə ittihama və cəzaya məruz qalıblar. Yəni söhbət ondan gedir ki, bu günləri bu baş verənlər sanki bir ssenarinin tərkib hissəsidir. Və çoxlu sayda insanlar, çoxlu sayda ailələr bu günləri göz yaşlı qalıb. Və onların övladları, həyat yoldaşları həbs olunublar. Onlara ən ağır deməli cəza verilib, azadlıqdan məhrum edilib, ağır işgəncələrə məruz qalıb, bəziləri sağlamlığını itirib və onların bir çoxu həyatını itirib. Geri gəlmişkən, Gəncə hadisələri ilə bağlı qətlə yetirilmiş Ağa Sərxanının nəşi 8 aydır ki, ailəsinə verilmir. Və bu misalları çox artırmaq olar. Yəni söhbət odur ki, belə bir hadisələr baş verib və mən hesab edirəm, eləcə də biz təşkilat olaraq bu işləri araşdırırıq və hesab edirik ki, bütün işlərdə böyük qanunsuzluq var və hətta ittiham aktının quraşdırılması, insanların həbs olunması, həyata keçirilməsi o qədər primitiv, o qədər eybəcər şəkildə olub ki, günahkar insanı belə bunlar həbs edəndə normal şəkildə həbs edə bilməyiblər, normal şəkildə onu ittiham edə bilməyiblər, normal şəkildə məhkəməsini apara bilməyiblər. Və o baxımdan həm işdə qanunsuzluqlar var, həm siyasi motivlər var və eyni zamanda bu işlərlə bağlı yol verilmiş bütün bu qanunsuzluqlar, işgəncələr yekunda onu deməyə əsas verir ki, ittihamlar saxtadır, quramadır, heç bir məhkəmə araşdırması aparılmır və belə o halda təbii ki, bu işlər belə deyək ki, çözülməlidir, həll olunmalıdır. Mən əminəm ki, bu insanlar uzun müddət həbsdə saxlamaq mümkün olmayacaq və onların böyük bir hissəsi inşallah digər siyasi məhbuslar Novruz bayramında əfə çıxdığı kimi onlar da inşallah azadlığına qovuşacaq.